Hazırda Azərbaycan Respublikasının təhsil tarixini. Daha sonra isə Azərbaycan Respublikasının dövlət elilləri təqdimizə başlayaq. Azərbaycan Respublikasının dövlət konstitusiyası haqqında. bizə yetəsə də, tez-tez bəhr ruslara çağırıb və yəzbəy. Müəlliməzə, əziz şagirdlərim, əziz bağım, əziz Azərbaycan, bu gün bizim ən sevincliy günümüzdür. Vətənimizin alınmasında o qorxmaz igil əsgərlərindən biri də mənim oğlum Bu simfin şahididir. Əbdəlisin şahid olmurdu. Orhan Tahsədənin də haqqı var ki, o torpaqlarımızın alınmasında bu adam ilgicəsinə, o da Ermənlərlə döyüşərək bu zəfər tarixnə yaşayan əskərlərdən olmuşdur. Mən hər birinizi, əziz vətəndaşlar, халxımın ürəkdən təbrik edirəm və arzuludur ki, həmişə yedincisə ocağımızda həşə şey sevinc yaşansın. Həmişə şey elimizin, e, vətənimizin hər bir döyüşsündə bu səs səslədi. Sevinc, qüsbət yaşayız. Hətta kin, qorxu, aldanmaq olsa belə, dəmlə muradı, azadlıq zəmanəti və təfəllürlərindədir. Onlar susdurular, haqqı dindirər kimi mənda dilaz toman bizdanları qeyrətəndən axır el qeyrət seçir onun gücün bunu saçdır küflərini qald edir müqabiləyə qanıyla qolunu çəkdi şəhiddə qanıyla boluğunu çəkdi gül edib onları getir. hüdər yatır. Allah rəhmət <laughs> eləsin. Benim bir söz vardır ki, bir kərə qalxan bayraq bir daha əmmaz. Bu söz Məmməd Əmin Rəsulzadəyə aiddir. Bu söz tamamilə doğrudur. Əgər bir bayraq bir dəfə qalxıbsa, bir dövlət bir dəfə müstəqil olubsa, bir daha əsla öz müstəqilliyindən vaz keçməz. Biz bunu döyüş meydanında və müxtəlif yerlərdə göstərmişik. Çünki biz bir dəfə qalxan bayrağımızın bir daha əymməsi üçün qanımızdan, qanımızdan keçmişik. Atatürkün dediyi kimi, əyməz dediyim bayraq əyməyəcək bizim də qəlbimizdəki bayrağa olan sevgini biz də yenə dahi şairlərimiz Əhməd Cavad və Rəfət Bahadsadənin Azərbaycan bayrağına vəfarəx şeirləri ilə göstərəcəyik. Gədər can Turana çıxdın qarşıma. Çöncəm dövlət quşu qondu başıma. Rəhmənimdir bayraq kimliyim. Bayraq öz yurduma, öz haqqımliyim. Tarixdən qədimdir, zamandan qoca. Mənim bayrağıma tamcuvam hülaq. Zəfərlə doğulmuş, göy düşdən qalan üsənçi bayrağım, balarısı bayram, bayram. Harda əcdadımın ayaq izi var, bu zəfərlə bayrağım orada dikərsən. Daim uzalar savaş günündə, əsgər silahıyla səni tən görər. Ana vətən, ən müqəddəs kəlam, ən müqəddəs torpaq parçası. Neçə nənələr, sənə rəsmə tayız şeirlərdə bu məsələyə toxunmuşlar. Vətən haqqında müxtəlif şeirlər yazdırlar. Hər bir vətəndaşın onun üçün canını fəda etməyə hazır olduğunu Azərbaycanlı şairlər vətənlərinə müxtəlif şeirlər yazmışdılar. Məmmədov abana onun oğlu idi. Məmmədov nəvini Cəmal və Əmini bəzədiyəyə dəvət edir. Attam başı övünlər, çağışan şirin bəy. Ölümsüzü ölməsi əbədi deyim mən də işıqlı yollarına sada dumanla tən nəhayət ki qalibsən gülük nahq qallara düşmənin olsa da sən nəhayət ki qalibsən düzəslər bütün düzüm olacaq əzəl axır dünya bizim olacaq bunlar tarixlərə təzə sözüm olacaq əzəl axır dünya bizim olacaq şəqlərlərə iştirakı üsul təşəbbüsü edib onları momentlərdə və təqdim bizə baxış edən şəxrəminə başladı. İnimizdə söz verə bilənlərə bizə Zəfərin Zəfərliyyəli deyə başlamışdı. Bunu ki Fəhlət Peyvanigarı İsmayıl tərvini təqdim edirdi. İndi isə buyur. Aa. Bu sici götür, indi zəfər çanır. Sağ ölkələr, çox özün, çox dilirlər. Haqlı içəndə yazdıqçasından gör, eh, sən qalibsən Azərbaycanlı. Təbrik tədbirdə iştirak edən hər bir insana və müəllimimiz yüksarə müəllimədə özlərin təşəkkürlərimizi bildiririk. Biz təklid edirik ki, Azərbaycan hövmdür ölkədə yaşayır. Biz onun hər anına, sevincinə, kədərinə biz qoşbartıq. Biz bu ölkənin vətəndaşıyıq. Onun zəfəri də, məğlubiyyəti də bizə bir şərəfdir. Ancaq məğlub olmayan bir ölkəmiz var. Əsla məğlubiyyət görməsin ölkəmiz. Allah.